Saçının çoxalı beyim, özü pistəşdi, deyim, rastan yanına şey edim, düzəltdirim. Sağ ol usta, nətərsən? Yaxşısal, buyur, qoy. Gəlin dayı, buyurun, qardaş, oturun. İndi başlayaq, qardaşım, nə çalışım, nə çələyəyim, qardaşım? Qardaş, babam mənə pol boks elətdi. Pol boks, hə? Pol boks çox yaxşında. Hə, qardaşım. Qardaş, saçını çox aldı biləmsin, hə? Hə, qardaşım, problem deyil. Çox aldı, qardaşım. İndi kanalımda da bir daha abunə, bir like atmayı unutmayın. Başını qoşun, qardaşım. Qaqa fırrat məni. Yaxşı.